seyseyir hicriley yâreme. Çol seyser hicriley Azərbaycan musiqi səltənətində Ağakərim Nafiz məktəbinin öz yolu var, öz dəsti xətti var. Mən inanıram ki, 100 ildən sonra bir kimsə bu məqamda oxuyanda deyəcəklər ki, bir vaxtlar ustad vardı Şamaxıda, Ağakərim Nafiz, onun yolu.
Yəni bu yol kəşf olunub, bu yolun davamçıları var. Ona görə böyük ustaddır ki, onun öz yolu var. Ona görə təşəkkür edirəm böyük ustad sənətkarımıza. Allah canı sağ eləsin deyirəm. Bizim sözlərimiz hamısı bir yana, insana can sağlığı lazımdır. Mən bu məqamda Yaşıl Bağ müdiriyyətinə, bax bu gözəl cənnət məkan bağı zəhmətini çəkib, onu bu ərsiyə gətirən müdiriyyətinə təşəkkür edirəm. Bu gözəl məqamı bizim üçün yaradan müdiriyyətə təşəkkür edirəm. Və 21-ci əsrin astanasında Şirvan musiqi səltənətinə bir gözəl ifaçı Allah Teala yetirdi, Aşıq Əlini yetirdi. Aşıq Əlinin öz dünyası var, öz yaradıcılığı var. Məclislərdə də deyirlər məclislər bəzəyidir. Mən də bu şərtə ürəkdən razıyam. Mən Aşıq Əlini dəvət edirəm, məclisimizin ruhun bir qədər dəyişsin, biz də feyziyə bulaq. Aşıq Əli buyursun. Deyirlər, Aşıq Əli tək gəlməyib, onun yanında olan ifaçılar da onunla bir yerdədir. Mən hamısını bir yerdə dəvət edirəm. İslam. İslam. Axşamınız xeyir olsun. Məclisə gecikdiyimə görə sizlərdən və ilk növbədə Mirələmdən üzr istəyirəm. Çünki Mirələm mənim qardaşımdır. Bu günləri sevincli gün tək Mirələmindir, mənimdir və burada əyləşən insanlarındır. Ümumiyyətlə, Azərbaycanımızın, Şirvanımızındır bu günləri, bu sevincli günümüz. Və bu sevincli gündən ən böyük pay düşən mənim muğam dərsində ustadım olan Zabit Nəbzadəni təbrik edirəm və onun şərəfini alqışlayıram. Bu günləri maşallah olsun Azərbaycanımıza neçə-neçə xanəndələr yetişdirib, neçə dənə gənc xanəndələrimizi parladır inşallah, Allah ona can sağlığı desin və onun ustadı hamımızın, Azərbaycanımızın böyük ustadı Alim Qasımov eşq olsun deyirik. Hə, burada bir dənə deməli qüsurumuz var, qüsur deyirik ama olur da belə bir şeylər, nağara yoxdur, amma tək qoşan ağrada. İndi kim dəfə yaxşı vura bilir, buyursun bura. Ham mütəllimdir, bayaqdan ham. Dedim aşın olum diyar diyar gəzənlə bəl başla pürkəmal gərəkdir. Deyirəm aşıq olub diyar, diyar gəzənin əvvəl başda pürkəmal gərəkdir. Gədim oturub durmam da yədəbim bilə. Deyirəm əmoğlu oturub durmam da yədəbim bilə. Mərfət ölümündən dolu gərəkdir. Şəhədə gözlənə qurban ey. Xalqa həqiqətdən mədləb qandıram. Dedim xalqa həqiqətdən mədləb qandıram. Şeytanı öldürüm nəfsi yay. Əli içində nəman. Ay, əli içində
gedirəm pay köturəm pay dura. Dalısından xoy söz dalı gələk dura dərdin aldığıma dərdin aldığıma. Dedi sözlerin kadını bile Dedim ada dedi sözlerin kadını bile Mecaz davuşa mecaz Ağzı güle ye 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 Kölmesin lan Dedim ada kölmesin lan Eyle lütfen her sözüyle Yamal amal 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 Gəlməsin əllər cəmhər süzülə Dağma da yay dalı suyucam Qoy şəhət dalı gərək dur Ney, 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 dərdim Dırma gözləri qarama Yoy, eləz gəl, xumsun az zəkatı verəm, əlim ələhlər yaza dəftərə Qadmada, eləz gəl, ay, xumsun az zəkatı verəm Əməl yoy, mələhlər Baxanda istəsə görək Təriqətdə yapışan dalı gərək demir Ürəyini geniş eylə yağlaşan əziyanı Ürəyini yox, geniş eylə, yağmaşa nə ziyanı Çək sür məni, xoşa gəlsin, gözə, maşa nə ziyanı Yeah.
səhər dəf çalmağa gəlmiş deyə demədi gəl oxuyur. Ay eşkide yeğen başka bir lezzet yoktu dünyada isterdim. Yine vadar elədi sazı yerə qoymalı. Ay axırda cümlər mənlər sayaq qəmək yoldə yaşalan könlüm.
gördüm fərm göçüm yurdundan yaylaq yerdim amalmışam amalmışam Açıp yurdundan yayla yer duman olmuş da olmuş. Bundan ey sonra can sağlığın neylerem? Bundan ey sonra can sağlığın neylerem? Yarlem niyemen olmuş ay olmuş yerce inanmayı. Silahlar düzüldü, elimi aşık amdan aman düzüldü. Ağaya yapmaz yeri yardan üzüldü. Yerlem yemen olmuş ayağılmış yeri ceylan mahkurban olmayı. Çox sağ olun, sağ olun. Çox sağ ol Əli, çox sağ ol, bəllim, çox sağ ol. Təşəkkür edirəm sizə. Əziziyəm, göz də var. Sürmə də var, göz də var. Göz var, ziyarət olur, kör olası göz də var. Deyirəm, o axırıncı gözlər məclisimizdən uzaq olsun. Allah Mirələmə can sağlığı versin, mənalı, nəğməli bir ömür versin Mirələmizə. Bir dostumuza da söz verməyi məndən xahiş edirlər. Deyirlər, məclisdə Vüqar adında bir yaxşı qədri bilən dostumuz var. Mən bir Vüqar dostumuza söz vermək istəyirəm. Onun təbrikindən sonra təbii ki, Mirələmi dəvət edirəm. Canım. Axşamınız xeyir olsun. Bugün təkcə Mirələm qardaşımızın, oğlumuzun Muğam festivalında qələbə qazanması, birinci yer tutması tədbiri deyil. Mən hesab edirəm ki, bu Azərbaycanın Muğam məkanında sözün həqiqi mənasında bir yeniliyin, fərqli bir tarixi məqamın gəlməsidir. Belə ki, Mirələm özünün sənəti ilə birinci növbədə sözün həqiqi mənasında Azərbaycanın mədəni mərkəzi olan Şirvanı sözün həqiqi mənasında Muğamın yeni paytaxtına çevirdi. Bir Muğam etalonu yaratdı. Yəqin ki, bu qələbə bizim hamımızınkidir. Yəni, mən özüm həyat gətirib ki, məsələn, Lənkəran rayonundan adan olmuşam, orada böyümüşəm. Biz, yəni, həm məşəbə bu unikal səslərin, tək-tək səslərin, rəhmətli Yaqub Məmmədovun, rəhmətli Ramiz Hacıyevin, digər ünlü bugünləri yaşayan Əvəzxan Xankişiyevin, böyük sənətkarımız Alim Qasımovun və təbii ki,
neçə-neçə gənc xanəndəni yetişdirərək, təkcə böyük sənətkar olması ilə deyil, həm də böyük müəllim olmağını sübut eləyən Zabit Nəbizadənin qələbəsidir. İnandırım sizi, bu tədbir başlayan vaxtdan 14 fevralda mən birinci yəni baxmışam, maraqlanmışam, baxdım ki, bir cavan oğlan Mirələm Mirələmov Şuşanın dağları, Səgah üstündə oxudu, o qədər buna irad tutuldu filan. Mən əsəbiləşdim, götürdüm, dostum Rahim müəlliməzdən gəlmişəm, hər kim ona çatır ki, bu nədir, bunu, niyə bunu üstünə düşüblər, axı bu çox yüksək səviyyədə oxudu. Amma ikinci dəfə, səhv eləmirəmsə, indi özləri yəqin onun daha dəqiq bilərlər, bir şur təsnifi səhv eləmirəmsə oxudu və artıq orada bütün əsassız tənqidlərə son qoyuldu. Deməli, Zabit Nəbizadə məktəbi tələb elədi ki, hesablaşsınlar. Muğam budur, səs budur, ifa budur. Yəqin bugün tutmuş, nə bilim, Əfsərəddin Xaqanidən, Nəsimidən, Seyid Əzim Şirvanidən, Sabirdən, ümumiyyətlə Azərbaycanın bütün dahilərinin yəqin ki, bugünləri ruhu şaddır. Bugün Azərbaycan muğam sənətinə yeni səs gəlibdir. Mən hesab edirəm ki, 21-ci əsrin, həmişə deyəcəklər ki, 20-ci əsrdə filan böyük sənətkar. Deməli, o nəsil üçün, o yaş üçün bizim Mirələm balamızın artıq, belə deyək də, uşaq vaxtı, gənc vaxtı özünü möhrünü qoydu. Oxuduğu, deməli, bu festivalda oxuduğu, bu nadir bir hadisədir. Festivalda oxuduğu Zabul, məsələn, mən bildiyim qədəri, dərk elədiyim qədəri, Rahab, Dəşti, Dilikəş, bunlar artıq düşdü, nə bilim, bunun möhürü ilə. Təbrik edirəm hər birinizi və bugün də bu təşkilatçılara öz minnətdarımı bildirirəm ki, bizə böyük bir mənəvi qida verdilər. Mənəvi qida olan yerdə, yəni bir maddi qida olar, o bir yarım saatdən sonra itər. Amma bu isə illərlə gedəcək, əsrlərlə gedəcək, biz tarix yaşadıq. Çox minnətdarım, sizə də öz minnətdarımı bildirirəm ki, sözün həqiqi mənasında elə rövləngləndiriniz ki, bugünkü tədbiri biz oxuyan qardaşlardan, onlardan böyük həzz aldıq, amma sizin səsinizdən, sizin sözünüzdən, yəni onlardan heç də az yox ki, bərabər ləzzət aldıq. Çox sağ olun. Vüqar müəllim, çox sağ olun. Təşəkkür edirəm. Mən deyirəm, Vüqar müəllimin təbilincə desəm, 21-ci əsrin astanasında pərvazlanan sənətkarımızın şərəfinə bir söz deyib onu çağıram. Rast gəldi ürəkdə nə qəmin vardı, apardı. Öz şuuru ilə könlümü güldürdü o dilbər. Can verdi hüma quşlarına bəzmi humayun. Dağlardan əsən abu səmamı onu səslər. Səslər bizi azadlığa, xoş günlərə daim çaldıqca qanat sülh quşu balu kəbusər. Mənsuriyyə, mənsurun ürək atəşidirmi? O gizli həzin səslərinin ruhun necə dinlər? Ey mahir olan çargaha, hər kimsiyə qadir. Mirələm, könlüm səni istər, səni istər, səni istər. Buyur, Mirələm. Bir daha hər birinizə çox sağ ol deyirəm ki, bugünkü məclisdə məni təşkil olmadınız. Allah hamıza can sağlığı versin, bütün böyük sənətkarımıza hamısına çox sağ ol deyirəm. Üstadlarımıza çox sağ ol deyirəm, gələn qonaqlara çox sağ ol deyirəm ki, bugün gəldilər hər birisi. Hər birisinə ayrı-ayrı da təşəkkür edirəm, çox sağ olun. Allah hamıza razı olsun.
soylay ol günler ki mən həm razıdım canlanla. Olmamışdım bir ayağımın şəbi hicran ilə. Vəslin görüb nazın çəkərdim can ilə. Görməmişdi gülşəni eşin xəzanı təfriqə. Olmamışdı pirə əyamın şəbi hicran ilə. Məhvəşimdən dövran cüda istər məni. Düşmənimdir heç bilməm etmişəm dövran ilə. Yetsə gəl aşıqlərin əflakə əfxanı nə sud. Yetsə gəl aşıqlərin yetsə gəl aşıqlərin əflakə əfxanı nə sud. Yetmək olmaz mahvəşlər vəslinə, yəfqan ilə bəl.
əxtəri bəxtim müsait olmadı. Kim ola birdən qarım ol məhtaban ilə Sərhər müyidə münaşıq nalanım var Məyər ey şux kibir Cismidə min canı babaya Leyliyə Sol başıq sənə min min leyli Axtarırsan yenə bir Aşıq əcəb qan var Bir de
Çox sağ ol. Çox sağ olun. Çox sağ olun. Mürəlləm çox sağ ol. Təşəkkür edirəm sizə. Bu məqamı bizim üçün ərsiyə gətirən, o ağır yükü öz çiyninə götürən Hikmət qardaşımıza bir daha təşəkkür edirəm. Allah Taala onun qarşısına həmişə xeyir çıxarsın. Allah Taala işinə avan diləsin deyək. Bu gözəl cənnət məkanının sahibinə, yaşıl bağın sahibinə təşəkkür edirəm. Bizim üçün bu şəraiti yaratdığına görə. Mirələmin işığına yığışanlara, muğam dünyasının işığına yığışan bütün qonaqlarımıza təşəkkür edirəm. Allah canınızı sağ eləsin deyirəm. Allah sizlərə yar olsun deyirəm. Gecəniz xeyrə qalsın deyirəm. Sağ olun, gələn görüşlərə qədər. Təşəkkür edirəm.